İlk sual ne olabilir? Görəsən bu nədir? Heç də qorxulu deyil. Bu sadəcə olaraq ədədi şuadır. Və bu ədədi şuada biz hər bir ədədimizin yerini tapa biləcəyik. Məsəl üçün 5. Gördüyünüz kimi 0-dan 5 addım sağa gedirik və 5 ədədini tapırıq. İndi ikinci ədədi tapaq. 3-də 1. Bu artıq 0-la 1-in arasında hardasa yerləşir. Bu məsafəni 3 yerə bölüb və birinci dayandığımız nöqtəni təyin edirik. 3-də 1. Üstündən də yazıram, tam görünsün. Artıq mənfi 0,2 isə 0-dan sol tərəfdə yerləşir. Mənfi 1 tapırıq. Mənfi 0,2 mənfi 1-dən bir azca böyükdür. Deməli, hardasa təxminən burada yerləşir. Mənfi 0,2. Sıfırın yeri dəyişilmədən qalır. Sıfır ədədi şuamızın düz ortasında yerləşir. Sağdan müsbət ədədlərdir, soldan mənfi. Mənfi 2,4 bir. Mənfi 2-ni tapdıq. Çox gözəl. İndi bundan sonra 4,1 bir. Yəni bu məsafəni mənfi 2-dən mənfi 3-ün arasında 4 yerə bölürəm və təxminən 1-in götürürəm. Haradasa bu burada olacaq. Mənfi 2,4 bir. Və axırıncı ədədimiz 4,1 bir. Bu müsbət ədəddir. Deməli 0-dan sağ tərəfdə yerləşir. 4-ü tapıram. 4 ilə 5-in arasında məsafəni 10 bərabər hissələrə bölürəm və birinci addımında da nöqtəmizi təyin edirik. 4,1.